Mariupol'daki Azovstal zavodu bugün nahardan evvel veya sonra Rus ordusunun nezaretine keçecek. Bunu Çeçenistan'ın rehberi Ramzan Kadyrov deyib. Şad xəbəri bölüşmək istəyirəm. Sabah, daha doğrusu bugün nahardan evvel veya nahardan sonra Azovstal tamamilə Rusiya silahlı qüvvələrinin nəzarətində olacaq. Hər şey hazırdır. Strategiya hazırdır. Əskərlər hazırdır. Bu sadəcə vaxt tələb edir deyə Kadyrov vurğuluyor.